Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə moruqlu torta hazırlayıram. Çox asan hazırlanır. 10 dəqiqəyə hazırlaya biləcəyiniz ərzaqları masanın üstündə görürsüz. Hamının evində yumurta, un, şəkər və bitki yağı tapmaq olar yəqin. Yadınıza salım ki, kanala dəstək olmaq üçün. Ki Şərqə xanım həvəslənsin, videolar çəksin. Like etməyiniz, indiyəcən abunə olmamışsa kanala abunə olmağınız yadınızdan çıxmaz. Videoya axıracan baxmağınızı xahiş edirəm və tərifini videonun altındakı açıqlamadan götürə bilərsiniz. İndi isə hazırlamağa başlayaq. 4 yumurtamız var. Çay qaşığının 1/3 biri duz götürürük və 1 stəkan yarım, yəni 300 qram, belə desək daha düz olar, şəkər tozundan istifadə edəcəyik. Hazırladığım qabın ölçüsü isə 32-nin 25-ədir. Ona görə nəzərə alın. Bunun böyüyü də olsa, bir azacıq tortanız nazik alına bilər. Şəkəri yumurtanın üzərinə əlavə edib çalmağa başlayırıq. Çalın ki, əməlli başlı köpüklənsin. Baxın, artıq görürsünüz ki, nə qədər ağardı və köpükləndi. İndi üzərinə 150 ml bitki yağı əlavə edəcəyik. İstədiyiniz bitki yağı ola bilər. Əlavə edirik və qatığımız var və ya kefirimiz var. Onu əlavə edirik. Bu da 1 stəkan yarımdır. Əlavə etdik. Çaldıq. Növbə çatdı una. Unu, qabartma tozunu və vanilini hamısını birlikdə qarışdıraq. 4 stəkan un, yəni 400 qram, 420 qram da ola bilər. Nə qədər xəmiriniz duru olsa, o qədər havalı olacaq. Onu da nəzərə alın. 1 paket qabartma tozu, 1 paket də vanilin. Əlavə edirəm, əliyirəm və yenə bir balaca qarışdırın və 1-2 saniyə belə mikserlə də qarışdıra bilərsiniz. Baxın, unun uçmaması üçün belə qarışdırırıq, amma yenə də axıracan əgər onu xəmirin altına salmamışsa, görürsünüz, uçur. Qarışdırdıq. Unu hissə-hissə əlavə eləsəniz, daha yaxşı olar. Və bunu da qarışdıraq. Bununla da xəmirimiz hazır olmuş olacaq. Ərzaqlardan başqa sizə ya mürəbbə, qatı mürəbbə olsun, ya pavidla lazım olacaq. İndiyə qədər işlətmədiyiniz evdə mürəbbəniz varsa ondan işlədə bilərsiniz və ya moruğun vaxtı, moruğu götürürsünüz. Onu üzərinə bir balaca şəkər əlavə edib 1-2 dəqiqə qaynadırsınız. Soyudandan sonra artıq tortanızın deməli, bir təbəqəsi ola bilər və ya bir bəzəyi tam ola bilər. Xəmirin qalınlığını görürsünüz, necə lent kimi axır. Və indi üzərinə səpəcəyimiz granolanı hazırlayırıq. Bunun üçün bizə nə lazımdır? Bunun üçün 3 xörək qaşığı un, 3 xörək qaşığı şəkər tozu və 20-25 qram kərə yağı götürürsünüz, yumşaq olsun. Və əlimizlə hamısını yaxşıca qarışdırırıq. İstəyə görə üzərinə ya darçın, ya da ki vanil əlavə edə bilərsiniz. Mən heç birini əlavə etmədim, çünki xəmirimizdə artıq vanil var və moruğun tamını, ətrini itirməsin deyənlə bu granolaya heç bir şey əlavə etmirəm. Gördüyünüz kimi artıq hazırdır. İndi əvvəlcədən yağladığımız qabımızı götürürük. Ölçüsünü sizə dedim. 32-nin 25-ə və xəmirin yarısını bura boşaldıram. İstəsəz iki hissəyə bölüb ayrı-ayrı qaba tökə bilərsiniz ki, hər iki layı daha doğrusu bərabər olsun. Amma burada məncə bunu etməyə heç ehtiyac yox. Hər tərəfə düzgün paylaşdıraq. İndi hazırladığım, axşamdan hazırlamışdım mən ki, qalsın, soyusun, hava istidir. Moruğu qaşıqla bura yaymağa çalışıram. Əlbəttə, bunu yaymağın bir çox üsulu var, amma ki, bu tortada çox da belə əsməyə
Qab-qacaq bulaşdırmağa və ya torbalardan istifadə etməyə ehtiyac yoxdur. Elə qaşıqla, belə səliqə ilə üstünə yayırsınız. Onsuz da bişərkən xəmir hərəkət eləyir və sizin bu əlavə etdiyiniz varenanı və ya pavidlanı, cimi öz istədiyi kimi yerləşdirir. Üzərindən də ikinci deməli yarısını xəmirin əlavə eləyirik. Və artıq sobanı sala bilərik ki, sobamız qızsın. 180 dərəcəyə salırıq. Bişirmə vaxtımız da 40 dəqiqədir. İndi qranolanı da üstündən səpirik. Həm görüntüsünü yaxşı eləyəcək, həm də ki, tamı daha da ləzzətli olacaq. Çünki burada kərə yağımız var. Bir balaca 20-25 qram bütün bu tortanın tamını, havasını değişir. Sobaya yerleştiririk ve sizin için vaxt çok tez gelip geçti. Benim için ise 40 dakika geçenden sonra tortamız hazırdı. Çıxardı belə isti-isti de kesebilirsiniz. Ben de tələsdiyim için isti-isti kəsirəm ve inanın ki heç bir dağılma, qırılma, əksinə üstü belə qəşəng xırçıldayır. Biraz iti bıçaq götürürük ve salam. Bıçağa yapışma da yoxdur. İstədiyiniz ölçüde kesebilirsiniz. Yumuşaq. Bakın, indi çıxardıram. Hündürlüğünü görürsünüz. Gözəlliyini görürsünüz. Belə indi bu dəqiqə yemək olar. Lakin isti-isti yeməsəniz daha faydalıdır. Ve indi de elbette bu tikeler çok büyüdü. Bunu iki yere bölmək olar. Mən sizə göstərmək üçün onları bu cürə qoyuram. İndidən hazırlayanlara, yiyənlərə nuş olsun, əlləriniz yorulmasın və dediyim kimi like etməyi, rəylərinizi yazmağı, bir də hardan baxırsınız, onu da yazsanız, valla çox sevinərəm. Hələlik isə hamınıza bol ruzu bərəkət, isti havalardan özünüzü qoruyun. Gələn videolarda da görüşmək üzrə, xudafiz mənim YouTube ailəm.